Salam, sabahınız xeyir olsun, hörmətli izləyicilər. Aprel ayının 18-i səhər TV-dən Nəsirbaza gedərkən TV kəndinin axırı yolu kəsib. Gözləyirəm, naxır geçsin, yenisin dəriyə. Əhməd dərəsini aparırdı, tarih eldi. Günlər uzanıb, tez gəlib satıblar bura. Dərədə su bir buradadır. Başqa yerdə su yoxdur. Cəlil dərəsində də sızqal su ola. İndidən su bu qədərdirsə, yayda işimiz çətin olacaq. Salam Darya, sabahın xeyir olsun. Adeso. Sən eşi atmırsan, tezlərindən durub 5 kilometr gəlmişsin. Haydi, tam olun, olun gələr. Hələ naxırın otlamağına təbiətdə elə də yaxşı ot yoxdur. Ancaq məcbur satmaq lazımdır. Zamanında o tərəfi qutarıb malda bir-birinə vuruşmalıdır. İlk gün çıxadanda bir-birinlə helləşirlər. Birinci gün gələk 4-5 nəfər gələk ki, naxırı bir yerə toplaya bilək. Mal sulandı. Dərənin yuxarı hissəsində su yoxdur. Yolun altından bir yerdən partlayıb bulaq çıxır. Yayda da azdan çoxdan su olur. Avqust ayına doğru su kəsilir. Tariyel neçə maldı? Mən də gətirdim, oldu 65. Keçən biz də inəkləri bu naxıra ötürmüşdük. 3 mal idi. Naxırçı var idi, o tarırdı. Bu il ancaq növbədir. 1 mal, 1 növbə. Yaxşı yer seçiblər ocaq üçün. Çobanlar, naxırçılar. Çayı burada qaynadıb. Qoyunu naxıra ötürmək olar dərə təpiyə. Buradan da nəzarət eləyəsin. Dərənin axırı gedib çıxır Gilan çayına. Biz kəndi yaxınlığında Güneybağda Sivirli dəriyə gedir. Dərənin aşağı hissəsində ağaçlar çoxdur, buralarda az. Bir də bu biri dərədə, Cəlil dərəsində də söyütlər var. Bir dənə daha təhsənha düşüb yola, yola eləyə-eləyə gedir. Bu erkək at olmalıdır. Erkək atlar çoxdur, hər ilxıya bir erkək at fəs eləyir. Qalanlar ya yığışıb bir yerdə erkək ilxısı yaradırlar, ya da təhdə kəfkəndə gəzib çalışırlar ki, digər ilxıdakı ayqırı sıxışdırıb. İlxın hələ geçsinlər. Sağ olun, hörmətli izləyicilər. Yolcu yoluna gərək. Növbəti videolarda görüşərik. Burada naxırdan qutardım. Naxır dəriyə girib su içdi, oradan da çıxacaq yola. Salamat qalın.